Və fitrə zəkatını pulla çıxartmaq olmaz. Necə ki, biz bunu keçən dərsimizdə zikr etmişik, bəyan eləmişik ki, fitrə zəkatı pul şəklində çıxartmaq olmaz. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm birincisi ilə onun sahabələri pul şəklində çıxartmayıblar. Yəni fitrəni pul şəklində kasıba çatdırmayıblar. İkincisi, fitrə zəkatının hikmətlərdən biri kasıbın evində bayram qazanının qaynamasıdır. Amma kasıba pul verdikdə ola bilsin o aparıb borcuna verər və yaxud başqa bir ehtiyacına ödəyər və o hikmət həyata keçməmiş olar. Yəni bayram süfrəsi onun evində hazırlanmamış olur. Həmçinin niyə görə pulla çıxartmaq olmaz? Üçüncü səbəb odur ki, şəriətimizdə əsl odur ki, ibadətlər nə qədər gizli olsa o qədər yaxşıdır. Və bir ibadətin də gizli olması pulla mı, qida ilə mi, hansı daha gizli olur? Təbii ki, pulla verəndə daha gizli olur. Amma ərzaq verəndə hər kəs bunu görür. Bununla belə şəriətimiz, yəni pulla verməyin daha gizli olmasına baxmayaraq ərzağı əmr edibsə, deməli burada başqa bir hikmət var. Buna müxalif olmaq olmaz. Həmçinin səbəblərdən nəyə görə pulla vermək olmaz? Bu, məsələn, az öncə saydığımız sinif ərzaqlar var ki, bunların hər birinin qiyməti fərqlidir. Onun qiyməti ilə xurmanın qiyməti və ya kişmişin qiyməti eyni deyil. Sən hansının üzərində pulu hesablayacaqsan? Əgər sən desən ki, mən onun üzərində hesablayıram, başqa birisi deyəcək o zaman, nə üçün xurmanın üzərində və yaxud deyək ki, düyünün üzərində hesablamırsan? Ona görə pul şəklində bunu vermək doğru olur. Ona görə ən yaxşı əslə qaytarılır, o da ehtiyac olan ərzaq şəklində çıxarmaqdır. Həmçinin pul şəklində çıxartmağın problemlərindən biri də dedik ki, sələflərdən bu barədə varid olmayıb və sələflər də bunun yetərli olmadığını deyiblər. Həmçinin qardaşlar, nəyə görə fitrə zəkatını pulla çıxarmaq olmaz? Biri də odur ki, ola bilsin elə bir zaman gəlir ki, elə bir vaxt gəlir ki, insanların əlində pul olsun, ərzaq qıtlığı olsun. Yəni bu şəkildə onların bayram sevincini yaşaması mümkün olmaz.